Hava limanları və digər dövlət sərhədində buraxılış məntəqələrində meymunçiçəyi virusunun ölkə sərhədindən sirayət etməsinin qarşısının alınması istiqamətində Dövlət Gömrük Komitəsi tərəfindən bir sıra tədbirlər həyata keçirilir. Bu barədə APA-nın sorğusuna cavab olaraq Dövlət Gömrük Komitəsindən bildirilib. Hava limanları və digər dövlət sərhədindən buraxılış məntəqələrində hərarəti yüksək olan sərnişinlərin aşkar edilməsi üçün mövcud texniki imkanlardan istifadə olunur. Şübhəlilərin ilkin tibbi baxışının keçirilməsi və epidemioloji sorğunun aparılması ilə əlaqədar hazırlıq səviyyəsi artırılıb. Şübhəli şəxslər aşkar edilərsə, növbəti addımlar Səhiyyə Nazirliyi, təbib və müvafiq qurumlarla birgə atılacaq. Məlumata qeyd edilib.